Oktay Güləliyev, təbii ki, mənim onunla çox yaxın münasibətlərim olub. Təxminən bir ay öncə, ola bilər bir ay yox, biraz daha çox, yəni bir müddət öncə onu mən Sirt Hospitalda gördüm. Dedim, xeyir ola, görüşdük, hal-əhval tutduq. Dedi ki, mənim oğlum burada pirat solub burnundan, onu çıxardıram bugün. Dedim, kiməsə nəsə deməyə xaişli, dedi, yox, ehtiyac yox, çox sağ ol. Yəni, Oktay Güləliyevin oğlu bir ay qabaq, bəlkə 40 gün qabaq, nəsə günsə orada əməliyyat olub, normal oradan çıxıb. İndi Sit Hospital pis idi, o niyə orada əməliyyat olurdu? Bu bir. Mən gedəndə piləkənlərlə, həkimlərlə qalxanda, artıq orada deyildi ki, indi mən ad çəkmirəm burada, biz onu Sit Hospitala köçürdürük, filan həkimlə danışmışıq, həkimin adı da çəkildi, o həkim nə edir ki, travmatoloq idi. Mən dedim ki, bəs bu əmrəli doktor burada olur, bunu niyə Sit Hospitala köçürsün? Dedi ki, bunlar səhərdən burada hay-haray salırlar ki, Rafiq Tağını burada öldürüblər, biz onu burada qoymayacaq, aparıq Sit Hospitala. Həkimlər gördüm artıq bunlardan incikdilər bu davranışa görə. Ailəsindən, Oktay Güləliyevin ailəsindən. Bəli, mən onun yol xanımını tanımırdım. Orada gördüm ki, bir qadın oturub, Gültəkin Acıbəyli oturub və Namizəd Səfərov oturub. Onun əməliyyata götürülməyinin qərarını mən vermişəm. Yəni, biləsiniz, özdə olan qol çəkmədən. Niyə? Çünki burada həyati məsələlər vardır. Sonra dərhal səhər onu o vəziyyətdə stabilləşməmiş apardılar neyre cərrahiyyə. Bir-iki gündən sonra köçüdülər Türkiyə. Türkiyədə bir xəstəxanadan sonra köçüdülər. Bütün bu köçürülmə prosesi bir nəfərin iradəsindən baş verir. O da o xanımı. İndi çox nağıllar danışıla bilər. Mən bu günlərdə o xanımının o xəstəni oradan imtinası haqqında bir sayılı klinik mərkəzdən Cemaş qadlanan xəstəxanı imtinası haqqında kağızım Facebookda dərc edəcəm. Bu məsələdə manipulasiya edən insanlar əslində məqsəd güdürlər. Çünki olan danışma mövzuları yoxdur artıq. Bunlar Amerikada oturan müəyyən dəstədir. Bunlar müəyyən yerlərdən maliyyələşirlər, müəyyən adamlarla əlaqə edirlər. Bu məsələni körüklüyürlər daim. Onun yoldaşını çıxarırlar ora. O da belə tamamilə əsassız. Özünün məsuliyyət daşıdığı məsələlərdir, yıxır bizim üzərimizə.